Sarı babaya güvenirəm. Laçın 2 dənə gol var. İndi Sarı için orada direkdə tuş gələn topda. Bu mövsüm kuboksuz kapatmayacaklar onsuz da. Ama kubok sözünü necə və ardın bilsən bəlkə kubok. Yo super kubok apardılar. Hə, o sözünü. O mənada. Laçın azarkeşə deyir ki, biz daha əvvəl yaranmışıq və Çayırın bir nömrə komandası bizi. Roma azarkeşə deyir ki, əgər siz Çayırın bir nömrə komandasınız, onda komanda adı niyə Roma qoymadınız? Salam əziz dostlar, Vuvuzela Media kanalında İtalyan Job efirdədir. Həmiş olduğu kimi Kofeinci oyun baş sponsorluğu ilə. Bugün keçən həftənin bütün oyunları haqqında danışacağıq. Studiyada bizim spikerlərimiz Emin və Riyad. Hoş gördük. Hoş gördük siz dostlar. Napoli'nin ilk məğlubiyyəti evində. Yəni, nə deyərsiz bu barədə? Nə deyim? Emin başlasın. Emindən başlayaq. Yəni, Çempio. Yo, yine de Çempio dəyişmir. Yol qazası deyək ona. Çünki oyun olaraq da yani Napoli qələbəsini də yani oyunda belə, oyun izləyəndə də belə gözləmirdi. Çünki o ehtimal yox idi. Yenə Sarı tapşırmışdı ki, uşaqlar buradan 0-0-la bir xalımıza laç çıxaq gedək. Vecino da Sarı'nın planlarını alt üst elədi, bir xalı üç xal elədi. Amma bu standart bir yol qəzası. Həm də mövsümün bu hissələrində artıq həmişə yeni performansı göstərmək olmur. Napoli də bizi çox təəccübləndirmiş ki, həftələrcə eyni performansı qoruyub saxlamışdır. Bu bir yerdə olacaqdı. Ola bilərdi ki, bu atıram Spezia səfərində də ola bilərdi. Salernitana Atalanta'da. Yox, yəni bir deməyim budur ki, Salernitana səfərində də ola bilərdi. Nə bilim, Lecce səfərində də ola bilərdi. Hə, oralarda olmadı, gəldi burada oldu. Lazio olmağı da bir tərəfdən Napoli tərəfindən də yaxşıdır ki, yəni böyük komandaya uçursan, yəni bu katastrofik bir şey deyil. Burada narahat olmağa bir şey yoxdur. Amma sən dediğin kimi, əgər Atalanta ilə oyunda, çünki Çempionlar Liqası həftəsi var, amma Çempionlar Liqasında rahatlar deyə Atalanta ilə ona keçirənəcəklərini düşünürəm. Yox, Atalanta ilə oyunda da həm oyun olaraq, həm də nəticə olaraq olmazsa artıq orada bir siqnal yandırmağa ehtiyac var. Amma deyirsən ki, rahatdırlar. Bəlkə indi oyun başladı. Eintracht tez bir gol vurdu, məsələn 5-ci dəqiqə. Sonra qırmızı oldu məsələn. Nəsə oldu və Eintracht özünə inam artdı Eintrachtda. Və Napoli'də Lazio'daki oyundaki kimi heç bir yanı zərbələri girmir. Futboldur bu, hər şey ola bilər. Hər şey ola bilər. Deyirsən, rahatdır ki, rahatçılıq nisbətən rahatdır deyirəm. Yəni, nisbətən orada 2-0 həm oyun olaraq, həm də 2-0 qələbə qazanıb gəlib deyə liqanı biraz belə deyək də, orada 1-0 ikinci plana. Bəli, bəli, bəli. 1-0 udusaydı tutaq ki, onda liqanı ikinci plana atardı. Deyər ki, mən Çempionlar Liqasını növbət. Amma artıq Çempionlar Liqası ilə liqanı yeni planda tutmaq olar da. Atalantaya da güc qoyub, sonra öz meydanında Frankfurt'da güc qoymaq olar. Sadəcə yol qəzası olduğunu fikirləşirəm. Bu hardasa olmalıydı. Yəni ən güclü komandalar, ən çox transfer pul xərcləyən komandalar da bu qəzalara yol verirlər. İndi Barcelona'sından tutmuş Manchester City kimi. Həm də ki icazənizlə həm də ki bizim ölkədə Lazio'nun ən bir nömrəli Sarri'nin fanatı danışsın. Sarri baba odmalı idi da Napoli özü Napoli'dən gəlib. Napoli səfəri. Sən özün nə demişdin keçən oyunda? Yəni mən demişdim Sarri babaya güvənirəm. Lazio'nun 2 dənə gol var. İndi Sarri için orada direkdə tuş gələn topda. Yaxın idi yanında. Yaxın idi amma Emin sən, demiş, yani, sən üçün gözlənilən idi yani. Mən üçün gözlənilən o baxımdan ki, Sarri rahat çıxdığı oyunlarda, müdafiə rahat çıxdığı oyunlarda, o pasla hücuma top atmalara və s. Lazio ondan istifadə edilir, Lazio daha təhlükəlidir. Emin dediyində də razıyam ki, Lazio bir də görsən, elə hansısa bir oradan nöqtən, knopkanı basırlar, söndürürlər Lazio-nu, elə vururlar topu qabağa, futbol oynamırlar, olur elə məsələlər, amma bu tur, həm də ki, Napoli-də yəni bu riyazi baxsaq, sən hər tur udursansa, sənin növbəti tur uzmaq şansın daha çoxdur. Daha çox alır, hə. Ya riyaziyyətlə belə baxsaq, amma mən fikirləşirdim, elə fikirləşdiyim oldu. Lazio-da öpürəm. Növbəti turda, növbəti turda Lazio Bologna udursa, heç təəccüblənmərəm. Mən təəccüblənmərəm. Sarri'nin işi budur da, yəni adam standart Lazio və Sarri iki loser birləşəndə, nə ortaya heç nə çıxmır. Bir də Spalletti sözünü kəsirəm. Şey, Sarri demişdi ki, mənim Napoli'dən Spalletti Napoli arasındakı fərq odur ki, o Scudetto'nu qazanacaq. Onu dəlicəsində qısqanıram dedi. Hoppa, ona görə mən unutmalıyam onu. Ya, telə bir şey oldum ki, düzdür, öz indi şəxsi şey hesablaşmalar başqa məsələ. Yəni şey eləyə bilər ki, buranın kralı mənə filan başım. Yəni Spalletti də onu
şeyləmir də. Yəni necə deyim? Yəni o kral deyil, çünki o Juventus-a gedəndən sonra konkret o bütün yəni elədikləri Higuain kimi baltaladı. Higuain kimi oldu. Ona görə Sarri yəni sözlə persona non grata tipli bir insan kimi tanınır. Bir mənalı deyil ona münasibət Neapolda. Amma Sarri Neapola, Neapolun o şəhərin ruhunun meydana o axınını yəni ki, orada oynayırdı Lavezzi ilə Cavani oynayan illər. Hı. Napoli bəlkə daha da yaxşı üst səviyyədə futbol oynayırdı. O vaxtki İtaliya futbolu nəzərdə tutan. Kampaniya. Amma bir heç nə qazana bilmirdilər adamlar. Yəni çıxırdı hamı ki... Amma qəşəng futbol oynayırdı. Yəni Mazzarinin vaxtında. Mazzarinin vaxtında. Amma Sarri gəldi... Sarri qəşəng oynayırdı. Manchester City, Bavaria qrupu. Bəli, bəli, bəli. Sarri gəldi bunlara, yəni... O Higuain da düşdü əlinin altına. Higuain da yəni ən yaxşı sezonu elə Sarri. Amma yenə həmin o Sarri idi ki, hansı ki məsələn gedir səfərdə Juventusdur, Kulibalinin qolu ilə növbət qurur. Hansısa Bologna üst bürosu. Bologna, yəni deməli 100% Bologna-dan çıxır. Amma yəni Sarri-nin də Neapolda əziyyət az olmayıb. Okey də, heç olmaz. Növbəti turlarda görərik necə olacaq. Yaxşı, keçək ikinci yerdə gedən Interə. Inter yəni belə baxanda çox da belə güc sərf etmədən Leçin odur. Halbuki Leçi belə görsənir ki, nəsə eləyə bilər. Amma deyəsən, onun barəsi tükənib və Leçi get-gedə yəni, stabil yerini tutub da yəni, ortalarda. Yəni, 11-ci, 12-ci yerlər. Yəni, məqsədləri odur. Yəni, nə fikirləşirsiniz? Yəni, Inter aradasa uçurumdan çıxır, yoxsa sadəcə olaraq bu Leçi yəni, benzini bitib. Yəni, ona görə də oyun belə bitib. Bir sənə necədir? Yəni, bir tur xal itirlər, bir tur qələbə qazanırlar. Çox qeyri-stabil oyun bu mövsüm boyunca davam edəcəyə oxşuyur. Bəli, Interdə. Həftəlik olaraq baxın. Həftəlik olaraq bu həftə performansı yaxşı deyilsə, bilirsən ki, gələn həftə performansı yaxşı olacaq. Bu həftə xal tripsə deyirsən ki, gələn həftə olacaq. Yəni bu 3-4-lükdə yerini qorumaq üçün elə bu tempdə də Inter mövsümü Amma əsas olaraq Porto-nu saxlayırlar məncə indi yaddaşda. Yox, əlbəttə ki, əsas Juventus-dan olan kubok oyunları və Çempionlar Liqasıdır. İlk planda məncə bu dəqiqə yəni, Porto-dur. Yəni, kubok olacaq apreldə, yəni, sonra. Yəni bu mövsüm kuboksuz qapatmayacaqlar onsuz da, amma Kubok sözü necə və ardın bilsən, bəlkə kubok. Yox, super kubok apardılar. Hə, o mənada, okey. Artıq super kubokları var. İtaliya kubokunda yəni professoru Inzaghi-di orada da. Əsasən demiş kimi, Çempionlar Liqasıdır. Bir də ilk 4 düyümüzü yerimizi qoruyaq bəsləyən. Yəni, bu həftə Çempionlar Liqasıdır, yoxdur bu həftə tutaq ki. İndi bu həftə Çempionlar Liqası. Xalat dirək, problem yoxdur. Uşaqlar dincəlsinlər. Çempionlar Liqasından sonra təzədən 3 xal qazanaraq yenə yerimizi... Onsuz da... Bu xal itirəndə o birisləri də uda bilmir ki, gəlsinlər bunu keçsinlər, bunu bir təhdid eləsinlər. Amma Interin hamısından oyunu var da. Var. Həm Lazio ilə, həm Roma ilə, həm Juventus ilə, həm Milan ilə yox. Yəni şeylə Napoli ilə var səfərdə. Yəni qırğın hələ qabaqdadır. Belə. Inter nəsə Interin də heyəti verilirsə heç də zəif deyil. Hücumçu seçimindən baxsan, indi amma atları bir səfərdə oynayacaq. Demək olar ki, şeydən başqa Juventusdan başqa. Napoli Juventus səfəri, edir. Roma səfəridir. İndi Lazio yadına deyil, harada oynayıblar. Lazio nə səfər evdə oynayacaqlar. Çünki birinci on Lazio olaraq. Okay. Deməli 2 dənə orada, 2 dənə burada. Adamların hücum xəttinə baxırıq. İkisinin udaları, ikisinin udaları yenə yəni hər şeyi, hər şeyi Saskovan qoruyarlar. Bilirlər Interin yəni heyətdə. Yəni Milan kimi də. O orada öz meydanında çox acıqlı olacaq. Məsələn, Napoli o bax. Hədən yəni Milan kimi birin orada uddu, birin burada uduzdu. Yəni şey olaraq. O birisilər də udana uduzacaq. Juventus udub. Orada yəqin ki, Juventus onu udar. Bu derbi filan məsələsinə görə. Napolini burada durub, yəqin ki, Napolini orada uduzar. Yəni, okay. Bütün Saskovonu Inter sezon boyu belə davam edir. Əlbəttə, sadəcə olaraq, belə fikirləşəndə ki, məsəl üçün, fikirləşək Napoli tərəfdən baxsaq, Napoli Inter ilə də oyunu qalıb, Juventus ilə də, Milan ilə də, yəni, Roma ilə də, Bir dənəsindən başqa deyəsən, hamısı evdədir. Səhv edəməmsə. Juventus ilə səfərdədir. Qalan hamısı evdədir. Qalan hamısı evdədir. Belə fikirləşsək ki, tutaq ki, Napoli bu bu biri rəqiblərlə o bütün oyunları uduzdu. İtaliyada başqa kim bütün oyunları udub gəlmə Napoli sata bilər. Mourinho da bunu bir ay bir əvvəl demişdi ki, təbrik edirəm. 6-7-8 oyunluq seriya elə biləcək başqa komanda yoxdur İtaliyada. Yox, o da yəni adamın düzdür, orada bəlkə də ağıl oyunları elədi, amma adamın dediyini həqiqətən var ki, görürük ki, yəni heç bir komanda eləyə bilmir də bunu. Okey, keçək 3-cü yerə. 3-cü yerdə də bizdə gedir. Əlbəttə ki, Lazio, Roma, Roma deyə 3-cü yerdədir. Yəni, Romadan da başlayaq. Roma gözlənilmədən mənim fikrimcə şeyi udub, Juventus udub. Yəni, gözlənilməz şəxsi bəlkə olur. Tək yəni, kim onu gözləyirdi? Məncə o Mourinho idi. Onun planı ilə gedirdi oyun. Yəni,
Orada bir epizod var idi ki, gol vuran zaman, yani Abraham'a gidəndə nəsə başa salır. Yazı poz işlə görürdü. Bu şey Mansur gol vurdu. Abraham ora qaçdı. Bütün komanda ora qaçdı. O da hələ elə bir keçdə, elə planla hələ belə olmalı idi. Hələ davam eləyib belə nəsə danışa-danışa ora baxdı, hənizə sevinirlər həbsə. Yəni elə bir ki, yəni ssenarini belə yazıb ki, belə vuracaqsız, Abraham belə girəcək. Belə-belə hə, mənim planım altında gəlir bütün işlər. Yəni hücumsuz başlamışdı. Mançini kimi oyunçu, yəni Mövsümdə birinci qolmuş. Mövsümdə ümumiyyətlə məncə zərbə meydançasından kənarda ilk dəfədə belə zərbə indirir. Onsuz da ələk bəyə, belə oyunların taliyyəni ilə belə qollar həll edir də. İndi məsələn, sən bu keçən həftə eləmədik, amma tutaq ki, sənə bir sual versəm ki, Roma Juventus oyunda qol necə vururlar? Deyərsən ki, ya standart vəziyyətdən vururlar, kornerdən zərbə məncəsini qaldırıb kəllə ilə vurarlar. Yo, Mancini deməzsən, o heç başqa. Ya da uzaqdan kimsə gözləmədən. Bax, Napoli Lazio'nda nətər oldu. Vecino kimsə gözləyirdi. Vecino vurdu, ha, gol 1-0. Yəni bu qədər bir-biri ilə çox səviyyə fərqi olmayan və bir-birini çox kilitləyən komandalarda bütün oyunlar belə həll olunur, taliyə belə. Yəni o gol olması bildi ki, 0-0 qutaracaq. Mən hesabladım, baxdım. Yəni Juventus bu oyuna qədər 15 xalı götürüb, yəni silməsələr 50 xalı olacaqdı. İkinci yerdədir, təmiz ikinci yerdədir. Interdən, Milandan, Lazio'dan. Ali onu deyir ki, biz uduzmuşuq. Deyir, Juventus fanatlarını deyir, yaxşı anlayıram. Onlar bir dənə oyun uduzanda sanki bütün dünya onların üzərinə gəlir ki, yenidən başlamaq lazımdır nəsə. Amma deyir ki, tam rahat olsunlar. Yəni, meydanda 50 xal var. Həm də ki, Allegri oyundan qabaq demişdi ki, Roma bu mövsüm standart vəziyyətlərdə ən çox qol yaradan komandadır. Əlavə olaraq, Roma evindəki 6 oyunda qol buraxmadan qələbə qazanıb. Yəni öz evində qol buraxmadan 5-0 1-0 deyəsən. Yəni bazarında Allegri biraz belə Roma hər iki şeydə oynayırdı indi bu dəqiqədə. Yəni həm Avropada da oynayır, həm Lazio-da oynayır. Hələ də qopmurlar, yəni qopmurlar mübarizədən. Yəni Mourinho da belə oyunların adamıdır. Belə oyunları sevir. Yəni Roma özü ikinci il dalbadal, yəni bu tempdə oynayır. Yəni Lazio ələk əlbəttə ki, yəni güclə, Cefeir Cluj-la güclə, yəni səfər oyunda 0-0 sönük oyun, yəni çox belə bərbad idi də yəni. İndi Azatmardı. Yəni oyun bu gündür yeri gəlmişkən. Azatmarda Çefer Kruz deyildi. Azatmar ən azından Hollanda liqindən gəlir. Hollanda liqində çempionluğun pillələrdədir. Çempionluğun. Yəni daima yəni çox hərəkətdədir. Hərəkətdədir. Belə intensiv çempionat gedir orada da. Yəni xala prinsipi demək olar ki, hər rəqib, yəni hər tur nəsə belə. Yəni bu ingilislər biraz boşdasalar Roma və Mourinho nəsə eləyə bilər buraya qədər. Biraz boşdasalar, yəni Arsenal boşlayar böyük ehtimal. Amma Manchester United-lə də biraz intriqa filan bacaracağını düşünürəm Mourinho-nun. Okay. Yəni favoritlərdən biridir əlbəttə ki. Amma məncə şeydir. Okay, Manchester United hələ bilmir özü ki, çıxacaq yoxsa yox. Amma Mourinho oynayır. Ya hazırdakı rəqiblər arasında deyirəm. Okay, amma Sociedad özü də yəni zəif rəqibdir. Çünki ikinci oyun olacaq İspaniyada. O da bilmir. İspaniya komandaları bilirsən də necədir. O oyunu orası aydın məsələdir. Amma fırladır axırda belə İspaniyada bir gol verir sonra söndürür oyunu. Liqanı qırağa qoyanda belə ikili oyunların yəni dünyada top 5 məşqçi sayısı yəni Mourinho top 5-də yox, elə 3-də olar. Okey, amma yenə olar. Də bəcədə top sözünə yaradı okay, orada. Okey, o Mourinho tərəfini bildi. Yaxşı, indi Lazio nə edəcək? Lazio indi okey, bir tur utdu, bir tur uduzdu. İndi Balonə səfəri var. İndi oynayırlar Azatmarla. Yəni Kaçeli kimi gedir də bunlar. Lazio bu qeyri-stabil performansı məncə onları baha başa partlayacaq və Avroliqaya düşəcəklər. Yəni ilk 4-lükdə qala bilməyəcəklər. Avroliqanı utdular. Avroliqa oyunçular daha yaxşı İtaliya 5 komanda ilə gedir. Konfrans ilə konfrans. Avroliqa gəlsin. Yəni orada Avroliqa. Hər hansı Avroliqa da yəni. Yəni Lazio Çempionlar Liqası komandasıdır. Mən istəmirəm İtaliyadan bu Roma Liqası komandasıdır. Deyil. Deyil. Yəni Roma, Inter, Milan, Juventus və Napoli bu 5 dənə saysaq, 6-cı mən sayıram Lazio-nu. Bu iki Romanı, yəni bu iki performansla Romanı son 2 ildəki şahlanış hardan alıb, hara aparıb. Yəni əmək var da orada, başa düşdün. Orada, yəni orada bir komanda üstündə iş var. İş var. Hə, mən Romanı 5-ci sayaram orada. Bu ilk 4 böyük 4 komandadan sonra. Lazio-nun yeri Çempionlar Liqasında elə qədər. Gəlirlər Bavariya orada burada döyür filan meşmişən. Yəni İtaliyanın həm adını batırmağa ehtiyacı yoxdur, həm də ki Lazio-nun məsələn istəmərəm də Çempionlar Liqasında izləyim. Onun yerinə Milan istəyərəm izləyim, Inter izləyərəm istəyim, Napoli istəyim, Juventus izləyim. Yəni belə komanda. Yaxşı vaxtları təzə başlanan elə Kandreva oynayanda orada Kandreva idi, Lazio deyirsən. Hə, o vaxt getdilər elə evdə Kişna var idi, hücumçular almışdılar. Getdilər evdə Leverkusen-i 1-0 utdular. Səfərdə gəlib 3-0 uduzdular. Yəni Lazio da həmişə. Play-off, Çempionlar Liqasının play-offundasan sən, yəni Globus açsan.
Hələ belə atsan belə Angola düşsə, Angoladan da oyunçular var da başdırsa var. Başdırsa var. Yəni o konkret nə şeydir? Beynəlmiləl bir komandadır da yəni. Lübü ölkədən var. İnternasional adı. Konkret internasional adı olmalı. Hə, o Serblərlə Albanların yəni yoxdur orada. Serblərlə Albanlar Yuqoslaviya da bu qədər. Amma son illər onlar qonşulara çox müraciət edirlər. Kosova, Albaniya. Kosova hər iş olur. Eyvli tarixlərdə əmək. Duşan Basan tutmuş, nə bilim, Filip Giorgi vaxtında. Çox, çox, çox. Albanlar var idi. Strakoşa idi, şeydi. O şey, Strakoşa, Mrakoşa da. Yəni orada həmişə olub olar. Lorik Sanu var idi. O komandanın ki, o şey, direktori şeydi. İqli tarix. İqli tarix. Nə isə olacaq da Balkan şeyi seçimi. Niyə amma orada məsələn 5-5 dənə oyuncudan bir dənəsi bir 70 yaşında da satsan Milinkovic Savic kimi. Yox, məsələ bu. Yəni bu orada Tito ümumiyyətlə kırsadı, çox kırsadı. Özə göz oyunda oturur belə. Mafiozi bir papağız adı var otur belə. Adam o konkretnə aydın məsələdir ki, futbola biznes kimi baxır. O aydın məsələdir. O heç kim ona heç nə demir. Sadəcə olaraq sən Lazio-nu o istəmir ki, Lazio kifayət qədər uğurlu olsun, külli miqdara pullar gəlsin. Çünki uğurlu olmaq üçün sən külli miqdarda bir transfer eləməlisən ki, komanda çəkməsin yuxarı. O onda yəni istəyi yoxdur. Hələ 5-6-4 bir şey ki, Romagnoli Milan lazım olmadı götürdülər onu Lazio-ya. Romagnoli sadəcə olaraq Lazio-da aydın məsələ. Pulsuz agent idi də yəni. Onu nəzərə tuturam ki, yəni Atalanta niyə Romagnoli ilə maraqlanmır? Onlarda Scalvini oynayır elə üçlü müdafiədə solda. Lazio niyə gətirir Romagnoli? Yəni hansı? Romagnoli çünki ucuzdur və yəni onu nəzərə tuturam ki, yəni Lazio bu dəqiqə İtaliyada adam Romadan xoş gəlir deyə mən Roma şəhərində yaşamaq. Yox, aydın məsələ Romagnoli onsuz Lazio-dur. Lazio-dur. O Lazio-nun dəlifanı mənim arzum idi Lazio-da. Milan-la Lazio-nda elə Lazio-nun himni səsləndə o Lazio-nun himni oxuyurdu. Milan-la Lazio kubok oynadı, sonuncu penaltisi getdi vurdu. Milan da növbəti mərhələ keçdi. o da var idi, o söhbət o, var idi. Lazio. Özü sevindi də, hələ o var. Yəni o heç də. Duxun Ali sevinməsin. Amma İtaliyada ümumiyyətlə yəni, gənc oyunçulardan götürsək, yəni təklik insan olar ki, deyər ki, mən Lazio-da oynamaq istəyirəm. Niyə də Lazio-da oynamaq istəyirsən? Bəli, yani. Bəli. Hətta Romanın özündə də bilirsən kimlərdir. Romada mı oynamaq olar? Çünki radikal hansısa köhnə yəni tipli adam. Var Romaya razı deyiləm. Romada oynamaq olar. Nə mənada Romada? Çünki şəhər, yəni Dybala'nın o qarşılamaqlarında gördüyündə şəhər həm adıdır, kuboklara adıdır. Daha sonra belə deyə nailiyyətlərə acıdı. Mourinho onu seçməyə səbəb də odur. Roma seçməyə səbəb də odur. Yəni sən elə orada gəlib ulduzu parlayasan, həm də səni qoruyacaqlar. Azərbaycanlılar da qoruyacaqlar səni. Sahiblənəcəklər yəni. Necə ki Pellegrini sahiblənirlər, necə ki Mancini sahiblənirlər. Roma özünü sübut edir ki, bu şəhərin bir nömrəli komandasıdır. Amma bir də Lazio azarkeşlər deyir ki, biz daha əvvəl yaranmışıq və şəhərin bir nömrəli komandası bizik. Roma azarkeşlər deyir ki, əgər siz şəhərin bir nömrəli komandasınız, onda komandanın adını niyə Roma qoymamısınız, Lazio qoymamısınız? Amma bir dənə məsələ var ki, region var, region komandası. Orada bir neçə il bundan qabaq Ultrasların qapı arxası oturduğu tribuna da Lazio fanatları da hətta Roma səbəbimsə ev oyunlarında öz Roma oynayır kimdənsə tutaq ki, Genoa ilə buraxmırdılar ki, orada Ultraslar otursunlar. Bəli. Lazio fanatları biraz belə Lazio fanatları ümumiyyətlə Irudi Kubili idi, nədir onun bir dənə qrupirovkası var. O da faşistdir. Yəni Paolo ilə şey Dikanyo var idi. Yəni o salamlaşmanın adı idi. Yəni nəsə o faşistdirlər yəni. Yəni çox riskli. Bir dənə Roma Juventusuna bir dənə moment yadıma düşdü. Moizekinlə danışdı ki, şəhərdə. İndi danışacağam, onları keçəcəm. Orada Mancini elə Moizekini birinci vurdu. Yəni orada isə Mancini forlamışdı. Sadəcə olaraq sən Mancini də yəni durub Moizekin kimi adama qarşı yəni elə hərəkət. Moizekin sən də bilirsən ki, o zaxtalar var idi. Mourinho yazırdı. Bəlkə də orada deyib ki, sən Moizekini bir-iki dənə söz al. Ən gözlənilən. Mourinho özü də gözləməzdi onu. Orada bir dənə saniyə çəkdiz amma şey cəmi. Bəlkə bir səniyə görə 89-cu dəqiqədə girəydi. Bəlkə əsəbləşib ki, mən niyə vaxtında çıxarmasam? Allegri-yə də harda əsəbləşir. Moizekin mənə 2 dəqiqə çıxarmasam, Moizekin əsəbləşirsə, onda Çeza gələk qoşa təpi vursun da Allegri-yə ki, mən Moizekin Allegri məsələsidir. Moizekin o sevmir. Yəni o Moizekin oyunlarına bax, Juventusun oyunlarına ümumiyyətlə baxsa, Juventus da bir nəfər kimsə yıxır. Oradan müdafiəçi məsələn, Danilo kimi. Oradan sürətlə gəlir oyunçuya deyir ki, nə edirsən? Yəni bu biraz kərkədan tipli adamdır. Orada Roma Juventusunda bir dənə epizod oldu. Elə Napoli Roma oyununda da olmuşdu. Napoli'nin oyunçuları sıralama növbəsində belə cərgəyə çempionluq dəhlizi yaratmışlar öz aralarında oynayırdılar. Roma Juventusunda da elə Roma oyunçuları ilə dəhliz yaratmışdılar. Yəni bilmirəm nə idi bu. 4-cü yerə Yerimizi belə gəlir. Niyə belə şey deyirsən? Romadan danışdıq. Yox, yəni Juventusla Roma müqayisə olmaz komandalar. Aydın məsələn, Roma bu qələbəyə sevinməlidir. 3-4-lükdə olduğuna da sevinməlidir. Çünki Juventusdub da aydın məsələ. Bildim yəni. Qardaşım, bu Başı Juventus ümumiyyətlə İtaliyada hər bir komanda Juventus. Juventus 2 dənə oyunçusu ilə o sevinməlidir. Yox, Juventusun 2 dənə oyunçusu ilə bütün Roma heyətinə bərabərdir.
Yəni kariyerə baxımından da bərabərdir, qiymət baxımından da bərabərdir, maaş baxımından da bərabərdir. Udub niyə sevməsin? Udub niyə sevməsin heç yəni? Normal. Həm də ki Roma indi udmadı, Juventus hava xodu. Belə vəziyyətdə udmadı. Bax yaxşı indi bunlardan danışdıq keçən yəni Milana. Axır ki Milan əllərindən qaçdılar sizi. Milan yəni son 15 dəqiqədə çatacaq. Rafael Leao yenə də sübut edib ki bu dəqiqə o Milanın yarısıdır. Əlbəttə. Çünki Rafael Leao yox idi sarı kartlara. O birisi yarısı da Teo ilə Manyandır. O heç. Teo yəni Teo sol flanqda Leao'nun yoxluğunda Rebic'lə yəni əlaqə qura bilməyib. Yəni o deyir. Bir dənə yani. Burada sözü kəsim. Keçən veriliş mənim yerimdə elə burada bir nəfər oturmuşdu. Ziya, demişdi ki Rebic sözü bəsdir bu oyun. Və mən sual vermişdim ki Leao yoxdur. Yəni ki yox heç lazım Rebic deyil. Rebic idi oyun. Rahat qələbə. Yəni sıfırla rahat. Yəni o belə danışanda bilirəm ki sözdə yəni qutardı getdi Milan uduzacaq yəni. Mən əslində orada daha çox sən deyirsən Milanda çatışmamazlar var idi. Leo yox idi. Bennasser'in özü də biraz çıxdı futbol oynamadı elə. Hə, Bennasser uzun fürsət olmamalı idi əslində. Çünki amma o adı nədir onun? Radi Krunic, yəni çox möhtəşəm oynamışdı Atalantaya qarşı. Düzdür. Və ümumiyyətlə Radi Krunic bu dəqiqə məncə start həyətdə oynamalı olan, yəni Bennasser'in əvəzinə Radi Krunic olmalıdı. Sadəcə o da sarılara görə bıraxdı və məcburən Bennasser oldu, çünki başqa bir seçimi yox idi. Amma bir söz deyim. Məsələn, bax sən bunu gətirsən, belə deyim də Leo yox idi, Bennasser zəbdən sonra qayıtmışdı. Amma bir şey də var ki, Fiorentina birinci isə əməlliyəcə Milanı döyürdü. Necə döyürdü? Ona görə ki, yox Milan hücumu. Milan bu dəqiqə ən elə müdafiə xətti Tomori, Kallu, Malik Shao. Bu dəqiqə ən stabil futbol oynayan adamlardır Milanda. İkona da çıxdı orada cinahda biraz. Yox, Tomori'nin yerində. Yəni son oyunlarda formdaydı axı. Həm son oyunlarda formdaydı. Fiorentina yaxşı Juventus oyunları şeydə. Liqada da neçə 3-4 dəfə oynayıb. O əsas oyunçuları darmadağın eləmişdi. Mərkəzdən qol vurmuşdu Veronezada. Yəni sadəcə olaraq məncə Pioli burada səhv elədi. Üçlü müdafiə eləmək lazım deyildi. Çünki İkonaya qarşı məncə T olmalı idi müdafiədə. Dörtlü müdafiə olmalı idi. Çünki sürətə görə. Həm də ki sürətə görə. Çünki heç ki Todoya çatdırmırdı. Sürətə görə Tamorini konkret o tərəfə bu tərəfə eləmişdi. Tamorini yəni bir ikinci hissə tələ başlamışdı. Ay 46-cı dəqiqədə. Ay sən keçdi. Sən niyə ştrafın orada yıxırsan bu adamı? Düzdür. Bilirsən ki onsuz da bu adam bunu axtarır da. Bu epizodda konkret yıxılmaq istəyirdi də yəni. Sən niyə bunu edirsən də? Yəni düşün də heç olmasa. Yəni o yaxşı oki. Tamori arada belə olur. Tamori Chelsea-nin Çempionlar Liqasında da qırmızı almışdı. Həmin söhbətə Mason Mount-u çəkmişdi. Yəni onda olur. Arada Tamori yəni Valsonir. Hələ orada bir dənə kırışqası atır. Error verir. İtaliyana bir dənə hədiyyə vermişdi Milana. O Bonaventura'nı axıra kimi saxladı. Bonaventura artıq qaça bilmirdi. Mən fikirləşirəm hələ sal da bu Saponara'nı kimisə bir nəfər çıxsın, Duncan'ı sal hərəkət eləsin. Amma Jovic-i saldı vurdu da Jovic. Axırda 11-in onu həmin flankdan gəldi yəni şey. Yenə də Tamori. Amma belə maraqlı bir şey oldu ki, Milan son dəqiqədə qolu Fiorentina'nın üstünə yıxılıb vurmadı. Kontratakadan vurdu. Yəni 2-0 olan komandanı bir də kontratakada tutdular. Mən o çatmadı. Niyə məsəl üçün? Yəni İtalyanın stilidir. Stilidir. Yəni o keçən sezon da 4-3 gedirəm. Amma orada Vlahovic Vlahovic məhv elədi də orada şey. Vlahovic elədi orada Teo səhvlər elədi. Vlahovic vurmuşdu və orada 93-cü dəqiqədə İbra vurmuşdu yenə də. Yenə həmin söhbət idi. Yəni təkrarladı demək olar ki bütün şeyləri. Yəni o oyun konkret qırğını idi. Özü orada Milanın kalan yəni müdafiədə səhv Qabiyə ilə tatuşan Florensiya çox eləmişdi. Formada getmişdi. O gözlənilməz məğlubiyyət idi. Bəli. Orada çünki birinci gol Qabiyə ilə tatuşanın səhv idi. İkinci gol Sapanara 90 şey. Təəccüblənmədim Qabiyə ilə tatuşan. Yəni ona görə də üçüncü gol Teo səhv elədi, Vlahovic vurdu. Orada Milanın daha çox şansı var idi. O heç o ayrı məsələ. Amma yenə də həmin yəni ssenari var idi. 93-də Milan uzu axırda vurdu. Yəni Adriatola deyəsən orada şey səhv eləmişdi yoxsa şey. Bu fərq eləmir. Amma bu dəfə görsənir ki Fiorentina konkret relsə çünki biz bir neçə turdan qabaq deyirdi ki şey İtaliyana bay bay amma İtaliyan konkret. Yo, İtaliyana bizə bay bay deyir. Bizə bay bay deyir. Yani orada İtaliyana həm şeydə Avroliqada da konfransda 2-0-dan 3-2 elədi. Birinci oyunda lazımsız oyunda 2-0-dan 3-2 elədi. Yanından da alaq. Artur Cabral axır gözünü tapdı. Artur Cabral möhtəşəm yəni futbol oynadı. Fiorentina konkret yəni tapır da öz oyununu. Yovic belə gol vurdu. Yovic belə gol vurdu da yəni mən onu bir şey ki Biragi yəni konkret görsən amma mən baxdım şeyə. Şey baxdım, turnir şeyinə də çox aşağıdadır. Çox aşağıda 31 hal cəmi yığıb. Leicester-dən aşağıda səfər. İndi yavaş-yavaş qalxacaq. 31 hal, o bizə nə deməkdir? Konkret sən sezon ortasında başa vermisən. Spetsiya. Yəni biz demişik də Seriyə B komandası hal yığırsan da. Özə sən elə götür son 3 oyunda qələbə qazanır. Hələ bununla 29, 22 halı var. 22 var idi, düzdür. Konkret bir abırsızlıq. Yəni biz bay-bay deməkdə haqlı idik də onda yəni yollamada. Qəşə Spetsiya ilə Fiorentina oxşatdı. Elə İtaliyan elə Spetsiyadan gəlib Fiorentina. Bir dəfə Spetsiya da olanda da Milanı udmuşdu. Bir dəfə fakt deyim ki, yəni İtaliyan
Pioli'ye karşı ev oyunlarda 3 tane qələbəyə ayrılıb. Yani 3-0 İtalyanı qabaqdadır Pioli'ye karşı. İtalyano imnə, yani şey, Pioli'ye karşı çok yaxşı çıxış edilir. Bunu bilirdin, sen ne demiştin? Yani onu tapıb da onun bağını da. Sen hətta bu oyuna ne demiştin? Dedim ki, Fiorentina tanıdı. Onu da bilib deyib. Sadece olarak, keçen sezon məsələn Fiorentina Milan oyunu, Milan Fiorentina. O Milan çempionluq sonunda gedir. Son şey, 2 yıldır. Axırdan 4-cü oyunu idi. Yani bütün oyun 0-0 gedirdi. Yegane bir yani Terracciano səhv elədən Leao verir. Leao keçi tap vurdu. Gol 1-0. Yani ondan o tərəfə yani ikonanın momenti var idi. Manyan orada çıxdı. Yani konkret orada yani çok çətin oyun idi. Ən çətin oyunlardan biri idi. Yani 1-0 idi. Atalanta heç belə deyildi. Yani Atalanta 2-0 Milan oldu. Teo gol vurdu. Atalanta heç belə çətin deyildi. Fiorentina çok çətin oyun idi. Fiorentina son yani oyun idi ki, harada ki, nəsə eləyirlər. Ərəsi Milan qənimi oldu. 2011-2012 mövsüm var. Orada 2-1 uduzu Milan. 1-0 uduzu Max Lopez tanga vırmışdı. Ama Ariadna bir tane hızımızı vardı. Ömür boyu Juventus oynayıp bir xeyir vermeyip getirdi Fiorentina'da. Geçen sezonda Milan Fiorentina oynayanda, mən hələ o, həmən o, sən dediğin 2011-2012 sezonu yardımdan salmışdım. Dediğim ve sonra da Fiorentina geldi, sonra Pochettino kazanırdı. Ama yok, o defa yani normal oldu. Ona göre mən istedim Fiorentina geçsin de o ikinci divizyona. Malzemimiz araba eləməz. Hə, keçin Atalanta'ya. Atalanta çok pis gündədir. Bence keçməyir. Udinese'ni uda bilməyiblər. Yok, keçin. Udinese'ni uda bilməyiblər. Udinese Atalanta'da pis gündədir. Udinese belki son 8-9 tur uda bilmir de yani. Gol hətta vura bilmir. Verişi demişim, Udinese gol vurur. Yani De La Feo yoxdur. Yani Tovbeni alıblar, apartırlar. Udogi'ye en axırı ne oldu? Yani success unsuccessful da konkret. Yani bir şey elə bilmirdi yani orada. Axırda normal onları şeye karşı olmuş, Inter'a karşı olmuşdu. Yani 5 dağıtdı hücumçuları var Udinese'de. Ha 3-1. Çıxdı təkbətək, qapıcının üstünə getdi, girdi Kamaz kimi. O videonun gərək, o momenti gərək o İtaliyada məktəblərdə uşaqlara kimi futbol öyrətmirlər hücumçuları. Yani ona görə videonu belə kəssinlər ki, yani hücumçu belə oynamalı deyil də. Yani sən qapıcınla təkbətəksən, gedirsən topla qapıcının üstünə girirsən. Ondan qabaqki oyunda da Spezia oynayanda Spezia onlara iki top vurmuş səfərdə. Spezia'dan pis futbol oynayan bəlkə Sampdoria. Benevento'da da belli qasında da. Yani Spezia konkret çok pis gündədir Spezia'da. Yani. Sən Atalanta Empoli oynayandadır. 30'dan çox zərbə vurmuş Atalanta'da. Yani Atalanta belə komandadır. Belə komandadır. Rəqib qapanır. Yox, rəqib qapanır. Bəlkə də yaxşı qapanmağı bacarmaya bilər. Amma Atalanta əgər günündə deyilsə, günündə deyilsə, 30 yox, 90 ilə zərbə vursa, o top o qapıya girməyəcək. Yox, Atalanta oyuncular və Atalanta belə deyək də, o günündədirsə, Atalanta 2 zərbə, 2 dənə qolundan elə bir momentdə, elə bir zərbə vuracaq ki, dəxilsiz də yəni. Məsəl üçün deyirəm, indi Napoli səfərinə gedirlər, hə, Napoli 15 dənə zərbə vurar qapıya, Napoli 90 dəqiqə şığıyar, şığıyar üstü, Lazio'nu döymüşlər, Lazio'nu, onu qatmışlar. Hə, də deyirəm, burada da Napoli döyə bilər də. Helil yer. Atalanta 2 dənə zərbə vurur, 2 dənə gol. 1-2 oyun tərəf çıxıb gedə deyirsən ki, buna Atalanta keçən oyun ha, Atalanta bu. Yəni ona görə o Empoli oyunundan sonra mən orada Atalanta'nı tutdum ki, yəni Atalanta belə komandadır. Atalanta'nın yəni günü var və o gündə deyillərsə 30 yox, 35 dənə fərqi yox. Gün məsələsi bilirsən də hardan yaranır. Atalanta ha vaxt ki bilir ki mən rəqibdən öz-özünə, yəni yəqin Qasperinin oyundan qabaq ki biz uşaqlar rəqibdən zəyifik, biz heç kimi biz futbol oynaya bilmirik dediyi oyunda Atalanta çıxır əməlcə futbol. O ki Atalanta nəsə şansı olur, nəsə udmağa, bu oyun həll edici nəsə ola bilər. Atalanta çıxır bir dənə biabır futbol oynayır. Atalanta Milanla oynadı keçən tur. Yəni adım kimi öyrənim ki, fikirləşdilər ki Milan müdafiə xətti belədir, zəifdir, belə keçəcək elə Atalanta yəni yox, heç nə eləyə bilmədi. Amma indi Napoli ilə oyunda sən baxarsan. Hə, Atalanta bir iki zəif, Napoli 3-4 tur da bilmir. Yəni nəsə eləmədi. Həm onların, həm də Napolini çox böyüdücülər. Bu çempiona bir zərbə biz də buraxılmış. Yəni mən Atalantadan reaksiya gözləyirəm orada. Atalanta baxırsan, bütün rəqiblər udur. Şu qopur bu mübarizədən də, Çempionlar Liqası mübarizəsindən. Ona görə Atalanta indi deyil, Çempionlar Liqası yox. Yəni Avroliqa olsa başlarını üstə qoysunlar. Yenə də amma bunların yəni həm də ki Qasper. Yəni onlar nə qədər bunlar. Yəni Qasper öz oturur ki, Lazio'ya baxır ki, mən Lazio nəyim pisdə Lazio'dan. Lazio məndən niyə yuxarıda olsun da məsələn deyirəm də. Ona görə də Napoli ilə axıra kimi oynayacaq. Növbəti həftənin də təxminlərindən keçək. Yəni baxaq görə nə tapırıq. Deməli, birinci oyun olacaq bu həftənin cümə günü, ayın 10-u, yəni Inter Çempionlar Liqasında oynayır, ona görə də çəkilir qabağa oyunları. Oynayır ən mənasız komanda ilə, o da kimdir? Spezia. Əlbəttə ki, Spezia. Spezia, Inter. 2-3 gol. 2-3 gol. Inter 2 gol vurar. 2.5-6, mən də deyirəm. Keçirik 11 mart, yəni 6-cı gün. Empoli Udinese
oyunu ilk oyunun Empoli olacak. Udinese oyunu her şey taraf gol vurar. Udinese gol vurar. Ben de diyorum Empoli gol vuracak. Ne oluyor da? Ben bu her şey gol dedim siz bir. Sen Empoli'ye de Udinese. Tek Empoli vursam ben oluram da. Hmm. Tek Udinese olur. Oh. Ama sana duzursa. Ama sen onu sudursun. Napoli Atalanta. Napoli Atalanta. Burada hem iki taraf gol vurar hem oyunda 3 gol olar, 3 goldan çok olar hem de Napoli udmaz. Mən fikirləşirəm ki, aydın məsələdə Napoli udma aldı, amma nəsə içimdən bir səs deyir ki, Qasperini bir Spalletti'nin keç alına bir ata nəsihəti çəkəcək belə, ata sığalı çəkəcək. Mən deyirəm diri X SSC. O da ola bilər. Bologna Lazio. Mən başlayayım, Bologna udmayacaq. Bologna udmayacaq. Mən bu oyunu 2-3 gol deyirəm. 2-3 gol. Lazio birinci isə gol vurar. Hop, orada belə variantlara keçmişsən sən. Aha, bazar günü ilk oyun 15:30 Lecce Torino. Lecce Torino. Gözəl oyundu. Lecce uzmaz. 2-5 üst. Gol deyirəm mən. Cremonese Fiorentina. Cremonese Fiorentina gol. Mən də sizinlə elə fikirləşirəm, məndə gol. Mən də deyirəm Cremonese'nin golü var. Hellas Verona Monza. Hellas Verona Monza. Verona xalalar. Oyunda maksimum bir dənə gol olar. Mən də deyirəm ki, 2.5 6. 2.5 6. Roma Sassuolo. Roma Sassuolo. 3-1 Roma. Dəqiq hesab. Hoppa. Roma dönüş oyundan gəlir. Aha, 3 gol deyəcəm. 3 gol. Mən deyirəm Sassuolo ən azından 1 gol vuracaq. Juventus-Sampdoria. Juventus-Sampdoria. Dəqiq hesab deyəcəm. Juventus-Sampdoria-da Juventus... Freiburg. Juventus... Evində oynayır, gedir Sampdoria. Freiburg'dan sonra oynayır. Onda Juventus... Elə evində də oynayır Sampdoria. Juventus udar və 4 gol olmaz. 3-5-6-na. Kostic asist. Juventus'un şəxsi gol topları. Yəni 3-3-dan çox. Okay. Mən də deyirəm ki, Sampdoria'nın itirilərsi bir şey yoxdur. Deyirəm, heç olmasa bir gol Sampdoria vurar. Belə fikirləşirəm. Tutamadı öftü. Kvaliyarla oynuyorsa hediye edin. Bazar ertesi günü. Milan Salernitana. Burada artık hislerimle təxmin verəcəm. Salernitana'mız gol vurar. Şey. Milan 2'dan gol vurar. Milan qələbə özə. Böyük hesabı qələbə. Sıfırdan. Bırakmadan. Keçən səfər Ziya demişdi bunu. Ziya deyəndə o heç olmaz. Milanların Milan təxminləri yox, məndə alınır düz deyir. Niyə də yox. Axırda prosta təyir. Düşmürsüz Milana. Siz eləmədi. Hə, əziz dostlar, bu İtalyan Job'un növbəti verilişi bitir. Bu notlarda inşallah növbəti həftədə həmişə olduğu kimi NJ Coffee-nin baş sponsorluğu ilə yenidən görüşəcəyik. Olur ki, salamat qalın. Sağ olun.